Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bakıda çox mərtəbəli yaşayış binasında güclü yangın baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bir azə məlumat verilib. Bildirilir ki, Bakı şəhəri Qaradağ rayonu Lökbatan qəsəbəsində çox mərtəbəli yaşayış binasında yangın olması barədə məlumat daxil olub. Məlumat qəbul ediləndən dərhal sonra FHŞ-nin Dövlət Yanğından Mühafizə Xidmətinin və Xüsusi Riskli Xilas Etmə Xidmətinin müvafiq qüvvələri yanğın söndürmə və digər təxirəsalınmaz təcili tədbirlərin həyata keçirilməsi üçün yanğın baş verdiyi ünvanı cəlb olunur. Hal-hazırda yanğın söndürmə işləri davam etdirilir. Əlavə məlumat veriləcək.